Zagatala'da çay evinde yangın olub. Gece saatlerinde rayonun Muxaq kendinde Cəfər Həsənova məxsus ümumi sahesi 480 kvadrat metre olan binanın ikinci mertebesinde fəaliyyət göstərən çay evi yanıb. Yangının söndürülməsi için əraziyə Zagatala rayon dövlət yangından mühafizə hissəsinin texnika ve şəxsi heyəti cəlb edilib. Binanın qalan hissəsi yangından mühafizə olunub. İlkin ehtimala görə yangın çay evinde istifadə olunan odun sobasından başlayıb. Faktla bağlı araşdırma aparılır.